Amma mən bu məsələ ilə bağlı və bu Rus ədiblərinə, pravoslav kilsəsinə nəsə tikilməsi bulur. Mən buna Nəriman Nərimanovun sözü ilə deyər. Bu kişilə bizə qalacaq. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şam Ömün sizinləyəm. Bugünkü qonağım isə tanınmış politolog Zərdüşt Əlizadədir. Zərdüşt bəy, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Zərdüşt bəy, bilirsiniz ki, son günlər Azərbaycan-Ermənistan arasında gərginlik yüksək həddə çatıb. Demək olar ki, bu qələbəmizin il dönümündən bəri davam edir. Bu vəziyyət Ermənistanın təxribatları davam etməkdədir. Sonuncu təxribatı isə 16-sında çox böyük miqyaslı oldu. Bu təxribat nəticəsində 7 hərbçimiz şəhid oldu, 10 nəfər isə yaralandı. Doğrudur, qarşı tərəfdən, düşmən tərəfdən də çox sayı itkilər, yaralılar var. Ancaq bu nəticə bizim üçün çox ağır oldu. Bu il dönümündən bəri ermənilərin təxribatı sizcə nə ilə əlaqədədir, nə baş verir regionda ki, bunu tamaşaçılarımıza xahiş edirəm izah edəsiniz. 44 günlük müharibədən sonra üç dövlət başçısının imzası ilə bəyannamə qəbul edildi. Bu bəyannaməyə görə tərəflər üzərində müəyyən öhdəliklər qoyulmuş. Ermənistan bu öhdəliklərin bir hissəsini yerinə yetirdi. Məsələn, Ağdam, Laçın, Kəlbəcər rayonlarına döyüşsüz təslim etdi. Əsirlərimizi qaytardı. Sonrakı maddələrin icrasına isə razı deyil. Əksinə imzalayıb. O zaman vəziyyəti çıxılmaz idi. İndi Nikol Paşinyan ikinci seçkiləri udub, parlament əksəriyyət qazanıb, Qərb onu dəstəkləyir. Minsk qrupunun həmsədrlərinin bölgəyə qayıtması söhbəti gedir. O da artıq yalnız Rusiyanın iştirakı ilə vasitəçiliyin həyata keçməsinə razıdır. Buna görə fikirləşir ki, məsələni uzatsın. Əgər qanlı hadisələr bir neçə dəfə də təkrar olsa, dünya deyəcək ki, Rusiya tək başına vasitəçilik vəzifəsinin öhdəsindən gəlmir. Ona görə Rusiya kömək eləmək üçün digər vasitəçilər də Fransa, Amerika bölgəyə gəlməlidir və məsələlərin həllində iştirak eləməlidir. Paşinyan ümid edir ki, bu zaman Fransa və Amerika Dağlı Qarabağın statusu məsələsində ortaya atacaqlar və Azərbaycanı çalışacaqlar, bəlkə öyrəsinlər ki, biz Qarabağa hansısa status verək. Çünki indiki halda o digər öhdəliklərdən doğan o vəzifələri həyata keçirməyə başlasa, onlarsa əsası ikidir. Biri Zəngəzur dəhlizidir, Sünikdən keçən Miğri yoludur. O birisi isə Ermənistan-Azərbaycan sərhədlərinin delimitasiyası və demarkasiyasının müzakirəsinin başlanmasıdır. O bunları etmək istəmir. Nəyə görə? Əgər delimitasiya danışılana başlasa, müəyyən hansı bir işçi qrupu, komissiya yaradılmalıdır. Onlar masa arxasında əyləşib, müzakirə mədəki hansı meyyələr əsasında onlar sərhədləri müəyyənləşdirirlər. Təbii ki, Azərbaycan tələb edəcək ki, əvvəlcədən biz iki ölkənin bir-birinə münasibətlərinin əsas meyyərlərini bəyan etməliyik və bu bəyan etmək nə deməkdir? Ermənistan açıq şəkildə deməlidir ki, Azərbaycanın ərzi bütövlüyünü tanıyır. Yəni, o dövlətlə ki, sərhədlərini müəyyənləşdirir, onun əvvəlsən ərzi bütövlüyünü tanımalısın. Paşinyan bunu çox gözəl anlayır ki, Qarabağ Azərbaycanandır. Amma bunu elan eləmək onun üçün siyasi intihara bərabərdir. Çünki bir 25% orada parlamentdə və xeyli sayda da Ermənistan cəmiyyətində milli radikallar var ki, onları uşaqlıqdan bəsləyiblər o fikirlə ki, Qarabağ bizimdir, ermənilərindir, qanunsuz olaraq Azərbaycan alıb veriblər, biz onu qaytarmalıyıq, bu bizim milli vəzifəmizdir. Və təkcə Qarabağ yox, həm də Qərbi Ermənistan, yəni Türkiyə Respublikasının şəhər vilayətləri, onlar da bizimdir. Bunları belə təbii eləyiblər. Onlar üçün həyatlarının mənası normal, rəqiqəti həyat yox, hansı böyük bir Ermənistanın bərpasıdır.
Ve buna göre de Paşinyan imtina edir. İmtina edir herkent ki Rusya'dan bir məsləhət görür ki, delimitasiya danışıqlarına başla ve Zəngəzurdan keçen yolun açılmasına razı olur. O bunu etmir, çünkü çekinir. Öz milli radikal azlığından. Ancak özür istedim, bu günlerde Paşinyan Rusya Müdafiə Nazirliyinin delimitasiya sənədlərini kabul ettiğini açıklayıp, 3 sənəd təklif olunduğunu deyir, 3'ünü de kabul ettiğini açıklayır. Eğer belədirsə, sizin dediklerinizle ziddiyet təşkil edir. Çok güzel. Eğer deyibsə, ben buna çok şad olurum. Bunu neçə dəfə deyib, siz bilirsiniz, saymasınız. Nikol Paşinyan neçə də deyib ki, mən delimitasiya söhbətlərinə hazıram və Zəngəzur yolunun açılması da razıyam. Neçə dəfə deyib saymışsınız, amma onu həyata keçirmir. Həyata keçirmir, ona görə ki, təhlükə var. Yəni, Paşinyana inanmaq olmaz sözünüzdən belə anlaşılır. Ümumiyyətlə, siyasətçilər inananlar biraz təvazökardır, hətdən saf qəbili insanlardır. Ama Paşinyana xüsur inanmak lazım deyir. Çünkü o çok hayat gösterici, təcrübəli ve riyakar bir siyasetçidir. Yani bacarlı siyasetçidir. Ona göre indi o deyir ama hayata başlamır. Hayata başlamır, icrasına başlamır. Bu işin de məncə Azərbaycana deyir ki, mən üzümü çevirəm o tərəfə, sağa. Sən solda ne istin elə. Ve biz de geldik, iki yüksəkliyi tuturum. Ermənistan Haykül salır ki, bu benim ərazimdir. Rusya soruşur ki, hansı ərazi? Ki, benim ərazimdir. Axı, o ərazinin sərhəddi olar. Sərhəd yoxdur axı. Ne desin? Desin ki, ben sərhədlərin delimitasiyasını imtina edirəm. Ona göre bu cür vəziyyət devam edir. Ona göre erməni əskərləri, bizim əskərləri de öldürür. Bu, yani siyasi çəkişmənin təzahürüdür. Hələlik, elhamdülillah ki, büyük müharibə təhlükəsi yoxdur. Ama bu cür atışmalar onu gösterir ki, mesela bu son atışma məcbur edəcək Paşinyanı ki, həqiqətən də başı töksün ətəyinə və gerçəkdən əyləşsin masa arxasına, öz ölkəsinin səlahiyyətli mütəxəssislərini göndərsin bu komissiyaya, birgə komissiyaya. Azərbaycandan da təbii ki, Qayyusiyyə Nazirliyindən, Səhət Qoşunlarından, Təhlükəsiz Hükumətindən, İmla Akademiyasından, bələdiyyələrdən kimsə, aqsaqqallar gəlib, yerləri tanıyanlar, orada yaşayanlar, bu bizim tərəfdir, o onların tərəfdir. Yəni belə bir şəkildə, dinç şəkildə insanların müzakirəsi nəticəsində delimitasiya xəritədə həm də baş qərargah xəritəsini qoyacaq. Onun əsasında o delimitasiya keçdi, delimitasiya Azərbaycanla Ermənistan arasında 1000 kilometrlik sərhəd var. Təxminən 700 kilometr Qarabağla Ermənistan arasında, doğrudan Tavuş arasında ve 300 kilometrdir Naxçıvan hissəsində. 1000 kilometr ərazini delimitasiya, demarkasiya etmək illərlə, bəlkə də 10 illərlə vaxt gedəcək. Ama buna başlamaq lazımdır. Başlayanda isə sən gələ əvvəlikdən deyəsən ki, əgər Azərbaycan, sən mənim ərazi bütövümü tanıyırsansa, mən də sənin ərazi bütövümü tanıyam. Yoxsa Tofiq Yusifov çox kötü demişdi ki, eğer onlar bizim ərazi bütövlüyünü tanımırlarsa, biz neye göre onların ərazi bütövlüyünü tanımalıyız? Haklı sual. Tabii ki tanımalı değiliz. Eğer onlar tanıyanlarsa biz de tanıyalım. Eğer onlar bilir ki, Qarabağ ermənilərin doğma vətənidir. Biri de bilir ki, Zəngəzurdan qovulmuş Azərbaycanlar da öz vətənlərini qayıtmaq istəyir. Ve Azərbaycan Respublikasının dövlət kimi boyudur ki, öz vətəndaşlarının hüquqlarını müdafiə etsin. Ve ne eləyəcəksiniz onda ay ermənilər? Yani təhlükəsizlik elə məfhumdur ki, mənim əlahidə təhlükəsim olmalıdır, amma sizin təhlükəsiz olmamalıdır, elə şey yoxdur. Mənim təhlükəsim nəzərdə tutulur, sizin təhlükəsi təmin edilməlidir. Zəliş bəy, bayaq qeyd etdiniz ki, Azərbaycanı Qarabağa status verməyə, məcbur etməyə çalışacaqlar. Burada Fransanın, Amerikanın adını çəkdiniz ki, Ermənistanın məqsədi budur ki, yubatsın, onları da bu məsələyə cəlb etsin. Yəni, bu mümkün ola bilərmi? Çünki bilirsiniz ki, Azərbaycanın da öz müttəfiqləri var. Türkiyə ən əsas müttəfiqidir, qardaş ölkədir. Ondan əlavə Pakistan, İsrail kimi ölkələr də Azərbaycana ciddi dəstəkdirlər. Yəni, bax, bu necə mümkün olar?
Ben düşünmürüm ki Paşinyan o kadar sadalıktı ki inansın ki Fransa'da Amerika kaygısa, bağırsa, parmağını silkeləsə Azərbaycan tez qorxub Dağlı Qarabağın statüsü edəcək. O belə sadalıktı. Ama fikirləşir ki bu istiqamətdə söhbətlər davam eləsə bir 30 ildə davam eləyər və 30 ildə Paşinyan və onun partiyası hakimiyyətdə qalır. O bunu düşünür. Yəni belə çıxır ki, öz hakimiyyətini təmin etməyə çalışacaq. Şəhər şəkilləri öz hakimiyyətlərin təmin edilir. Məqəl bizim Azərbaycanın tarixini bir görməmişik ki, Azərbaycan siyasiləri hakimiyyət vəzifə naminə vətən torpağından keçiblər. Görməmişik, görmüşük. Təəssüf ki. Yəni bu proseslər belə gedişindən Paşinyan yubatdıqca zaman alan bir proses görsənir sizin fikirlərinizdən. Mən belə fikirləşirəm ki, o belə düşünür. Mən başa düşünürəm. O Paşinyandır, Nikol Paşinyandır. Mən belə düşünürəm, mən başa düşünürəm. Mən düşünürəm ki, həm vəzifəsin, həm vətənini sevən insan çalışmalıdır ki, tez, mümkün qədər tez bu iki əsas məsələni müsbət həll edəsin. Həm Zəngəzur yolunu, həm delimitasiya danışıqlarının başlamasını. Nəyə görə? Bu məsələ qeyri-müəyyənə qaldırıca, yollar açılmayınca, iqtisadi dirçəliş başlamayınca, ermənilər hey köçürlər, çıxır gedirlər Ermənistandan. Bu 21-ci ilin 8 ayı ərzində 80 min erməni köçüb Ermənistandan. Bir ilin sonuna qədər də bir 10-15 min köçəcək. Gələn ildə təxminən bir bu qədər yəqin köçəcək. Yəni iş yoxdur, ümid yoxdur, gələcək qeyri-müəyyəndir. İnsanlar çıxır gedir. Və belə getsə, yəni məsələ həll olunmasa, bu gedişatla təxminən 10 ildən sonra Ermənistanda adam qalmayacaq, heç Ermənistanda rəhbərlik eləməyə də mənası olmayacaq. Yəni, əgər vətənin düşünürsə, gerək indən razı olsun. Yəni, Azərbaycan heç müharibə aparmaq lazım deyil. Və bu cür vəziyyət donmuş şəkildə qalsa, təbii məhkurlaşma siyasəti nəticədir. Yəni, Ermənistan ərazisi məhkurlaşır, insanlar hicrətə gedir, çıxır gedir və Ermənistan boşalır. Münaqişə başlayanda 3 milyon 200 min adam var idi Ermənistan Respublikasında. 200 min Azərbaycanlı və Müsləman Kürdü qovurlar. 3 milyon. 3 milyonun da 1 milyonla artıq köçüb gedir. Yalandan deyirlər ki, Dağlı Qarabağda 190 min əhali var. İnsafınız olsun. BMT deyir 25 min. Siz deyirsiniz 190 min. İkiyə varın, 50 min deyin. Mən yenə deyirəm ki, yaxşı, razıyam 50 min. Yoxdur. İş yoxdur. Gələcək yoxdur. Təhlükəsiz yoxdur. Eyni də Sekunakətdə, Xankəndidə ermənilər oturdular şəkilində növyabın. Şuşada ateş yaşanı var. Salıb. Gürültü, boş geçsə dağlarım. Özəni hiss edirlər onlar. Çox narahat hiss edirlər. Və oradan bir qanlı münaqişə, dokuşma, bir adam öldü, orada ikincisi, üçüncüsü. Bu cür yerdə yaşamağa dəyərmi? Bacaran imkanı olan başını götürüb gedir. Və eyninə də Ermənistanda, əgər göstərirəsi Yerevanda kafeler, insanlar doludur, bəli, dövlət büdcəsindən, hansı biznes adlanan sahədən, qidalanan insanlar yeyirlər, içirlər, gəzirlər, şahdırlar, çıxıb mitingdə qışdırlar ki, Nikol xaindir, satqındır. Amma əhalinin əksər hissəsi acılavay idi. Onlar köçür, məhz onlar köçür. Yəni, bu gelişinin üstüyəm Qarabağda da erməni qalmayacaq. Proses ilə Azərbaycanın xeyrinə öz başına həll oluna bilər. Bəli, üçüncü müharibə iş lazımdır. Öz-özünə 5 ildə, 10 ildə belə etmək, bu mühanla geçsə, artıq orada çağırış adam qalmıyor. Erməni mütəxəssisləri ciddi şəkildə müzakirlər ki, biz ordumuzu bərpa etməliyik. Bərpa etmək üçün bizə çağırışı lazımdır. Keçən müharibənin gedişatında məlum oldu ki, çağırmağa adam yoxdur. Hamısı qaçıb gedib. Şəhidə var. Amma özləri yoxdurlar. Özləri Rusiyada, Almanyada, Amerikada yoxdur. Çıxıb gedib, cəmaat dağılıb. Neynəsinlər? Qərar qəbul edirlər. Qadınları, qızları da çağırmaq lazımdır.
Ama Rusiyanın bilirsiniz ki Qarabağda erməniləri saxlamaq cəhdləri var Zərdüşt bəy. Özləri də göründüyü qədər Qarabağda daimi qalmaq niyyətindədirlər. Bilirsiniz ki bu yaxınlarda 10 görkəmli xadiminə üst qoyuldu, Rus əskərinə abidə qoyuldu, eyni zamanda kilsə inşa olundu. Bütün bunlar bu Rusiyanın erməniləri Qarabağda saxlamasına bir stimul verəcəkmi ki, onlar oradan çəkilib getməsinlər? Rusiya təbii ki istəyir Qarabağ erməni əhalisi qalsın. Yəni o Aleksandr İskəndəryan erməni politoloq çox düzgün demişdi ki, onların subyektliyini, hüquqi subyektliyini qorumağa çalışır ki, bundan istifadə edib qoşununu saxlasın. Amma mən bu məsələ ilə bağlı bu Rus ədiblərinə, pravoslav kilsəsinə, nəsə tikilməsi qurumu. Mən buna Nəriman Nərimanovun sözü ilə deyər. Qoy tiksinlər bizə qalacaq. Yəni o Rus ədiblərinə ki, onlar heykəl qoymalar. Mən də onlara hörmət edirəm. Və mən çox sevdim ki, Azərbaycan torpağında Şuşinə, Lev Tolstoya, Puşkinə, Lermontova, onlar heykəllər var. Bu heykəl bizim düşmənimiz deyil. Bizim Azərbaycan ədəbiyyatı da yetişəndə bir ədəbiyyat, müasir ədəbiyyat. Bu ədiblərin əsərlərini oxuyurlar. Azərbaycan oxucusu sevə-sevə oxuyur. Puşkini, Lev Tolstoyu. Burada nə bax qəbahat var ki, onlara heykəl qoymaq Azərbaycanda. Pravoslav kilsəsini də düzgün evinə tikiblər. Allah evinə bir ibadət üçün tikiblər. Ruslar xaricilər gələndə və ya orada əgər Rus varsa geçsin, ibadət eləsin. Burada mən bir şey görmürəm. Yəni Rus ordusunun orada qalması, o Rus ədibinə heykəldə və Pravoslav kilsəsinin tikilməsindən asılı deyil. O başqa şeydən asılı. Nədən asılıdır Zərdüşt bəy? Azərbaycan hökumətinin yürütdüyü siyasətdən, onun uğurundan, səmərəliyindən asılıdır. Və biz öz hökumətimizdən xahiş edək ki, səmərəli siyasət yürütsün. O səmərəli siyasətin birinci əlaməti nədir? Biz mütləq sürətlə Ermənistanla əlaqələri normallaşdırmalıyıq. Yəni bu... Azərbaycan hökuməti zaten çalışır buna. Bir dəqiqə, dayan. Çalışır. Və buna nail olmaq üçün. Türkiyədə daha fəal olmalıdır. O da Ermənistanla münasibətləri normallaşdırmalıdır. Erməni xalqı bilməlidir ki, Türkiyə və Azərbaycanla münasibətləri normallaşdırmaq onlara xeyirdir. Onlara iş yerləri açır, onlara pul gətirir və s. Onda və biz də eyni zamanda çalışmalıyıq ki, Qarabağdakı ermənilərdən ora Qarabağa qayıdan Azərbaycanlar arasında münasibətlər bərpa olsun. Yəni, hüquqi qadağa yoxdur. Yəni, Azərbaycanlıların fəziliyə gedib Qarabağa girməsi, oradakı ermənilərlə danışmağa başlaması, onun hüquqi qadağa yoxdur. Beynəlxalq mediasında belə bir qadağa yoxdur. Ona görə biz çalışmalıyıq ki, Avropanın bəzi təşkilatları var ki, onlar sülh yaratmağa can atırlar. Yəni onlar bu üçün öz dövlətlərindən pul alırlar və qazanmaq üçün çalışır ki, burada münaqişə var, biz gələk orada barışırsan. Avropa təşkilatlarına biz deməliyik ki, gəlin, gəlin Qarabağa və onlar çağırın Azərbaycanlıları, erməniləri. Eyni zamanda Qarabağ ermənilərinin Azərbaycana gəlməsinə bir şərait yaratmalıdır. Onları qorxutmaq, söylemək lazımdır. Bizə lazım deyil, biz artıq qələbə qazanmışıq. Sabah əgər Qarabağ erməniləri və Qarabağ Azərbaycanlıları başlasılar danışmağa, alver eləməyə, bir-birlə söhbət eləməyə, Azərbaycan Qarabağ ermənilərinə hansısa bir imkaz verməlidir. İmkaz nədən ibarətdir? Bunlar bizim vətəndaşlardır. 30 il bunlar təcrid olmuş orada yaşayırlar. 30 il ərzində onların adına hansısa tədavüd, mavinət ayrılıb yazılıb. Gəlib deyib, biz deyək ki, normallaşandan sonra bu münasibətdə siz öz pulunuzu alacaqsınız. Yaxşı fikirdə, bizdən 52 milyard dolar orada yatıb şeylərdir, xarici banklarda. Sizin sözünüzdən belə başa düşürəm ki, geridə qalan 30 ilin müavinətini versinlər. Bəli. Bu bir sənə okuldu. Zərdüşt bəy, üzr istəyirəm, bizim 1 milyon qaçqınımız düşdü. Onun pulunu Azərbaycan, Ermənistandan o təzminatı ala bilirmi o xərclərin? İndi sən, mən
mümkün şeyden deyirəm də. Ermənistan pul var ki səndə pul alsan. Azərbaycan yoxdur. Niyə verməli yaxşı? Bu olsun. Əgər sən sülh istəyirsənsə, mən ona gəldim ki, səmərəli, uğurlu şəhərsək, sən bilən erməni birdən-birə müavinət kimi 25 bin, 30 bin euro alsa Azərbaycan hökumətindən, 1 milyon enidir. Gedib özünə nəsə də sağlayar. O qaçıcaq Rusiya dövləyib alacaq. Küçük idi ki, canı qutaracaq. Heç lazım deyil, əskər qan tüksün. Və yəni deyirsiniz, pulu verir, özlə ayaqlarımla çəkilsin. Yox, getməz qalsın. Pul alır, yaxşı-yaxşı. Azərbaycan dövlətindən alır o pulu, təqayüdü. Daha heç Rusa ehtiyac var ki, Rus qalıb onu tərkəsində təminat edir. Barışmışır da erməni xalqı ilə. Ermənistanla da barışmışıq, Qarabağ ermənilərini də barışmışıq. Onlar bizimlə görüşürlər, danışırlar, heç kəs onlara gürdən ağır söz demir. Sür! Bərfa olub, Rus əskəri, sən burada neynirsən, hə? Mən isə biləm ki, artıq bizim o 5 illik müqavilə vaxtı qutardı da, sən 5 illik çağırmışsın səni ki, sən təhlükəsindən təminat verəsən ermənilərə. Mən onunla barışmışam, təhlükəsindən mən Azərbaycan dövləti təminat veririk, təhlükəsindən təminat veririk. Yaşayışını da təmin edirik, sən gedə bilərsin, sırıq əllərin və onları gedirlər. Hələ gedəndə bir onlara yaxşı bunalıdır bilmiyorum. Amma Qarabağda silahlı ermənilər qaldığı halda, bilirsiniz ki, bu günlərdə Şuşada hərbçilərimizə təxribatçı erməni qumbara atmaqla 3 hərbçimiz yaralandı. Qumbaradan Ermənistandan gəlmişdi. Yəni Qarabağdakıların arasında təxribatçı yoxdur mu? Var, var. Əlbəttə var. Əlbəttə var. Və bunu aradan qaldırmanın iki yolu var. Ya bir geniş miqyası əməliyyat edib, hərbi əməliyyat edib Qarabağda bütün erməniləri təmizləmək, sonra da dünya dövlətlərinin ağır cəza siyasətinə rastlaşmaq və ya tədricən addım-addım erməni əhalisinin böyük əksəriyyətini tərəfə çəkmək və eyni zamanda Ermənistana təzyiq eləyir də, onu məcbur edəmək ki, öz ordusunu, öz hərbiçilərini çıxartsın. Biz Qarabağı neçə il etirdik? Müharibə başladı 91-ci ildə. 94-cü ildə biz Bişkek protokolu qol çəkdik. 4 il çəkdi də, düzdür mü? Ondan sonra təxminən bir 27 il biz Qarabağsız qaldıq. Biz istəyirik ki, bir qədər bütün məsələ həll olsun. 44 günə həll olsun. Biz 44 günə keçib 5%-ın qaytarmışıq torpağımızı. İndi qalan o 25%-ı qaytarmaq üçün biz müxtəlif üsullardan istifadə eləməliyik, həm savaş potensialından istifadə eləməliyik. Yəni onlar görürlər ki, bizim ordumuz hazırlaşır, təzə silahlar alır, təlim keçir. Bunu görməlidirlər. Buna onların imkanı yoxdur. Yəni onlar belə bir ordu hazırlaya bilmərlər. Və artıq əmin oldular ki, Rusya gəlib onların əvvəzə döyüşən deyil. O bir tərəfdən savaş potensialını onlara göstərə-göstərə, barış potensialını istifadə eləmək lazımdır. Barış potensialı nədir? Azərbaycan iqtisadi gücü, maliyyə imkanları, xalqımızın erməni xalqı ilə birgə yaşamaq hazır olduğunu nümayiş etdirmək. Yaşasın da 25 bin erməni bizim üçün təhlükədir Azərbaycan dövləti müstəqilliyi üçün. Yox. Əsr müstəqil, təhlükədir, yaşasınlar orada, 25 bin erməni yaşasınlar orada. Bir iki nədə erməni məktəb başı. Yaşamağa təhlükə deyil, status deməkləri problemdir. Mən dedim bəyəm ki, status söyləyik. Hazırda onların tələbi odur da, bax, qeyd etdiniz ki, status tələbi etməyə sansızlar var. Onlar erməni radikalları, milli radikallar edir. Onun Paşinyanı edir ki, hakimiyyətdə qalsın. Amma xalqın əksəriyyəti, siz baxın, YouTube-da çarxlar göstərirlər. Yerevanda küçədə saxlayır sıravi erməni, yaşlı qadındır. O deyir ki, Qarabağ Azərbaycanındır. Ha, vaxt olub bizim. Qarabağ Azərbaycandır, Şuşa Azərbaycandır. Onlar deyir de, əhalin əksəriyyəti 25% ki gəldi, 75% ki gəldi, səs verdi Paşinyana seçicilərə. O 75% nə üçün Paşinyana səs verdi? Paşinyan müharibəni başlamışdı, Paşinyan müharibəni uduzmuşdu və uduzmuş. Siyasi lideri gəlib 75% xalq səs verdi, müzəffər, Qarabağ Azərbaycandan almış o bir təkərəmə və Sercik Sarkisyana 25% səs verdi.
Bu faizlerin təzməsi olur ki, erməni xalqı müharibə istəmir. Da Qarabağda əl çəkib. O 75 faiz çəkib. Və onlar parlament əksəriyyətdir. Sadəcə o 25 faiz üsyan eləməsin deyə Nikol Paşinyan məsələni uzadır, ortaya status məsələsini atır. Özü çox gözəl bilir, qəlbində, beyində. Dəqiq bilir ki, status qutandı. İlham Əliyev deyilirdi, status getdi, göre getdi, cəhənnəmə getdi. Amma o bunu deməlidir ki, o 25 faiz onu itham edib, çevriş eləməsin, üsyan eləməsin, hücum eləməsin şeyə, onun kabinetine. Və bunun üçün edir, siyasi hakimiyyətdə qalmaq üçün. Amma mənə deyir ki, məsələ əsasən həll olub. Bir balaca müdriklik, təmkin göstərmək lazımdır. Bir balaca siyasi üsullardan istifadə etmək lazımdır. Beynəlxalq qanunlara istinad eləmək lazımdır. Beynəlxalq sülhpərvər təşkilatları cəlb eləmək lazımdır. Xülasə bu tərifdir, mənim tərifimdir. Rus məramların Qarabağdan getməsinin yolu Azərbaycanın və Qarabağ ermənilərinin barışmasından keçir. Elə ki, biz barışdıq, ondan sonra açıq şəkildə Ruslara deyir ki, gedə bilərsiniz. Amma barışmamış. O barış bütün dünyanın gözü qabağında. O həmin barış baş tutmamış. Biz Ruslara desək ki, siz gedin, bütün dünya Ruslara deyir ki, gedin. Bu belədir də. Qəbul etməliyik də tələbəmizi hüquqi cəhətdən təsirləmək üçün bu ürəkə, amma qaçılmaz yolu getməliyik, barış yolunu getməliyik. Çox sağ olun Zərdüş bəy, təşəkkür edirəm. Sağ olun.